Değerli izleyiciler, bugün sizlərlə MİQ və sertifikasiya imtahanında qarşınıza çıxa biləcək bir dənə sualın, hansı ki test sualının izahını verəcəm. Videomu sona qədər izləməyiniz məsləhətdir, çünki bu tip suallar imtahanlarda tez-tez qarşımıza çıxır. Gəlin baxaq müəllimlər ilk öncə situasiyaya. Situasiyada qeyd olunub ki, məktəbə qədər qrupda müəllim meyvələr niyə çürüyür mövzusunda tədqiqat xarakterli fəaliyyət təşkil edir və dərsin sonunda aşağıdakı fəaliyyətləri yerinə yetirir. Uşaqların müşahidə etdiyi nəticələri lövhədə qeyd edir. Baxın, uşaqların müşahidə etdiyi nəticələri lövhədə qeyd edir müəllim. Hər bir uşağın fikrinə əsaslanaraq ümumi nəticələr formalaşdırır. Daha sonra müəllim sual verir ki, demək meyvələr nəyə görə çürüyür? Çünki havada mikroblar var, elə deyilmi? Və özü də cavab verir. Yəni burada müəllim görürsüz, müəllim özü də cavab verir. Baxın, əsas deyək ki, səhvin biri elə buradadır. Bəli, bu belədir. Uşaqlara nəticə ilə ilkin fərziyyəni müqayisə etmək üçün vaxt vermədən növbəti fəaliyyətə keçir. Baxın müəllimlər, burada vaxt vermədən əsasən yanlışdır. Gəlin baxaq görək bizdən ümumiyyətlə nə istəyir. Bu hansı ki situasiyada ümumiləşdirilmə və nəticə çıxarma mərhələsinə dair buraxılmış əsas metodik səhvlər hansılardır? Baxın, burada bizə ümumiləşdirilmə və dərsin sonunda nəticə çıxarma mərhələsinə dair səhvi soruşur. Gəlin baxaq müəllimlər ilk öncə variantlara. Variantlarda qeyd olunub ki, birinci A variantında nəticənin müəllim tərəfindən formalaşdırılması, uşaqların ilkin fərziyyələrin hansı ki nəzərə alınmaması. Müəllimlər, A variantının izahını daha sonra verəcəm. Daha sonra keçirik burada B variantına. B variantında deyilir ki, B variantında hansı ki fəaliyyətin sonunda nəticənin ümumiləşdirilməsi, daha sonra tədqiqat hansı ki sualına cavab hansı ki verilməsi. Müəllimlər, yəni nə deməkdir bu? Yəni bu əslində tədqiqat xarakterli bir dərsin sonunda olmalı düzgün addımdır. Tədqiqat nədir? Tədqiqat araşdırmadır, uşaqların araşdırmasıdır, uşaqların fikirləşməsidir, araşdırılıb hansı ki nəticəyə gəlməsidir. Yəni dərsin sonunda hansı ki bütün müşahidələr toplanmalı, yəni ki ümumiləşdirilməli və dərsin əvvəlində verilən sualla, bizim dərsin əvvəlində verilən sual nə idi? Meyvələr niyə çürüyür? Sualına cavab tapılmasıdır. Yəni ki, burada da B variantı doğru variantdır. Çünki fəaliyyətin sonunda, hansı ki dərsin sonunda ümumiləşdirmə aparır müəllim və dərsin hansı ki əvvəlində uşaqlara verildiyi suala cavab tapır. Demək ki, B variantı doğru bir variantdır. Növbəti C variantı. C variantı deyilir ki, uşaqların müşahidə və nəticələrini ifadə etmələrinə imkan verilməsi. Nə deməkdir bu? Bu o deməkdir ki, uşaqlar meyvələrə baxıb və gördükləri və hansı fikrə gəldiklərini söyləyirlər. Yəni uşaq müşahidə edir və hansı ki burada uşaqların hansı müşahidəsi meyvələr üzərindədir. Yəni meyvələrə baxıb və gördüklərini və hansı fikirlərə gəldiklərini söyləyirlər. Və müəllim də hansı ki bunu lövhədə asır. Düzdürmü? Yəni uşaqların müşahidələrini və gəldikləri fikirləri hansı ki müəllim lövhədə asır. Demək ki, C variantının burada bizim situasiyada verilmişdir ki, uşaqların müşahidə etdiyi nəticələr hansı ki lövhədə qeyd edir. Bax, o sualın, o situasiyanın cavabı, yəni C variantındadır. Uşaqların müşahidələrini müəllim qeyd edir və uşaqların nəticələrini, fikirlərini lövhədə asır. Daha sonra müəllimlər D variantı. D variantına deyilir ki, mövzu üzrə ümumiləşdirmə aparması, lakin növbəti fəaliyyətdə keçiddə fasilə qoyması. Baxın müəllimlər, nə deməkdir bu? Yəni mövzu üzrə ümumiləşdirmə aparılması, yəni dərsin sonunda öyrəndiklərini bir yerə yığmaq yaxşıdır, düzdür. Ancaq fasilə qoyulması yanlışdır. Yəni yanlış hissəsidir. Bu deməkdir ki, müəllim uşaqları düşünməyə, öyrəndiklərini beynində yerbəyer etməyə imkan vermədən tezcə başqa bir işə keçir. Doğrudurmu? Bu olmaz axı. Yəni gəlib biz o uşaqların beynində həmən mövzunu oturdaq, onları düşünməyə sövq edək, qoy uşaqlar o mövzunu mənimsəsinlər. Çünki biz başqa bir mövzuya keçsək, uşaqlar yorulacaqdır, beyinləri yorulacaqdır. Buna görə də D variantı qismən səhvdir. Sonra müəllimlər Y variantı. Y variantında qeyd olunub ki, tədqiqat sualının təkrar edilməsi və ümumiləşdirməyə yönəldilməsi. Y variantı nə deməkdir? Yəni bu dərsin əvvəlində verilən sual. Dərsin əvvəlində verilən sual nə idi? Meyvələr hansı ki niyə görə çürüyür? Və dərsin sonunda bir daha hansı ki yada salmaq və bütün öyrənənləri həmən sual ətrafında toplamaq deməkdir. Yəni biz burada tədqiqat sualı nə idi bizdə? Yəni dərsin əvvəlində verdiyimiz sual, meyvələr nəyə görə çürüyür? Həmən sualı təkrar bir uşaqlara veririk, düzdürmü? Uşaqlara təkrar veririk, görək uşaqların hansı yaddaşlarında qaldımı, onların hafizələrində qaldımı, biz onları araşdırmaq məqsədilə, onu bilmək məqsədilə, uşaqlar hansı ki nə dərəcədə mənimsədilər, onu bilmək məqsədi ilə tədqiqat sualının təkrar edilməsi və hansı ki ümumiləşdirməyə hansı ki yönəldilməsi. Yəni ki, dərsin sonunda yada salmaq və bütün öyrənənləri həmən sual ətrafında toplamaq deməkdir. Daha sonra müəllimlər, biz burada A variantını, hansı ki izahını sizə verəcəkdim. A variantında isə deyilir ki, nəticənin müəllim tərəfindən formalaşdırılması və uşaqların ilkin fərziyyələrinin nəzərə alınmaması. Nə deməkdir müəllim? Bu deməkdir ki, dərsin sonunda uşaqların özlərini tapmalı olduğu cavab, yəni bu
Bu dərsin sonunda uşaqların özləri cavab tapmalıdır, düzdürmü? Yəni nəticəni uşaqların özü deməlidir. Amma burada müəllim özü deyir. Hansı ki, müəllim deyir ki, bəli, bu belədir. Yəni ki, təsəvvür edin ki, bir dənə tapmaca həll edirsiniz. Amma kimsə siz məsələn cavabı tapmamışdan əvvəl cavab budur deyir. Bu uşaqların özlərinin düşünməsinə mane olur. Daha sonra ki, uşaqların ilkin fərziyyələrinin hansı ki nəzərə alınmaması isə bu isə o deməkdir ki, dərsə başlamazdan əvvəl uşaqlara sual verdikdə hansı ki meyvələr niyə çürüyür sualına bəzi təxminlər ediblər. Məsələn, belə deyim ki, məsələn su məsələn dəydiyi üçün uşaqların fikirləri ola bilər də. Məsələn, uşaqların biri deyə bilər ki, su məsələn dəydiyi üçün, məsələn isti çoxdur, hava çox istidir, ona görə. Yəni ki, bunlar da ilkin hansı ki fərziyyələr deyirik də, doğrudurmu? Yəni uşaqları ilkin fərziyyələrə yönəldir ki, məsələn uşağın biri deyir ki, məsələn hava istidir, ona görə çürüyübdür. Uşağın biri deyir ki, bəlkə də su dəyibdir, ona görə çürüyübdür. Və bizdən də bunu soruşur. Müəllim uşaqların müşahidələrindən hansı ki sonda əldə etdikləri son nəticəni, hansı ki mikroblardır da, mikroblar bu ilkin təxminlərlə müqayisə etməsinə imkan vermir. Baxın, müəllim hansı ki imkan vermir ki, uşaqlar öz fikirlərini desinlər, öz fərziyyələrini desinlər və bu ilkin təxminlərlə müqayisə etməsinə imkan vermir və müqayisə çox vacibdir ki, uşaqlar necə düşünür, necə öyrəndiklərini başa düşürlər. Ona görə də müəllimlər bizim hansı ki yanlış variantımız, hansı ki bizdən yanlış soruşurdu, yanlış variantımız A variantdır. Çünki bütün bu izahlara baxdıqda müəllim bu hansı ki ssenariyada buraxdığı əsas ciddi metodik isə A variantında öz əksini tapmışdır. Çünki bu variant həm müəllimin hansı ki hazır cavab verməsini, həm də uşaqlara ilkin fikirləri, yəni öyrəndiklərini müqayisə etmək hansı ki imkanını verməsini dəqiq şəkildə vurğulayır. Bu iki səhv uşaqların sərbəst hansı ki düşünmə və kəşf etmə bacarıqlarına böyük zərbə vurur. Ona görə də bizdən də yanlışı soruşduğuna görə bizim doğru variantımız olacaqdır A variantı. İzahım bu qədər müəllimlər. Ümid edirəm ki, sizlər üçün faydalı olmuşdur və MİQ imtahanında, ümumiyyətlə sertifikasiya imtahanında bu cür oxuyub hansı ki anlama hansı ki formalaşdırılan hansı ki testlərdə çox diqqətli olmalısınız, çox həddindən artıq diqqətli olmalısınız. Ümid edirəm ki, hər biriniz üçün də hansı ki izahım hansı ki faydalı olmuşdur.